ve kickboxing'in K1 üslubunda geçirilecek. Ring'in kırmızı küncüne davet olunur. Dünya ve Azerbaycan çempionatlarının mükafatçısı, Avropa çempionatı mükafatçısı, defelerle Azerbaycan çempiyonu olmuş Anar Məmmədov! Həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Çekilmeye mecbur etmek istedim.
Anar Məmmədov zərbəyə elə bir əhəmiyyət vermir. Düşüş davam etdirilir. Asan bir şəkildə üstünlük qazanacaq rəqibini. Nakaut olmasını bəlkə də nakaut vəziyyətində sala biləcək, amma tezliklə Məhəmməd Yılmaz təsəffürləri aldı və bu ayaq zərbələrindən çox bacarıqla istifadə edildi. Və bu anədə birinci round çox maraqlı mübarizə şəkildə davam etməsinə imkan yarattı. Başlar ikinci raunda hazırlıq görürlər və ikinci raunda biz mübarizəni müşahidə edirik. Bu raunda praktikləri təkrarında ikinci maddədə yüksəli rəqibində qətiyyət şəkildi burada ayaq xəttlərindən istifadə etməklə bir də qiyyətlandırır. Qeyd etdiyim kimi, bu artıq 8-ci döyüşdür. Əvvəlki 7 döyüşdən 6-sında Azərbaycan kickboksçuları qalib gəliblər Eduard Məmmədov, Elşad Ələsgərov, Zöhrab Əzimov, Elnur Dəryakin, Arzuman Qəlifov, Ramal Aslanov, Orhan Məlikov artıq öz döyüşlərini başa vurdular və bunların arasında yalnız Arzuman Qəlifov qalib gələbilir. Şaqırla döyüşlərinə vurdular qoyub və ümumi hesab 6-1 Azərbaycan kickboksçularının birinə dəyindi. Anar Məmmədov da və komandansa 7-ci qələbəni qazandıra bilər. Artıq ümumi hesabda qələbə təmin olunub. Sonraki düşün görüşün elə Anar Məmmədovla Məhəmməd Yılmazın döyüşlərində artıq varla son döyüşlərində nicələrdən asılı olaraq Azərbaycan kickboksçuları qələbəni təmin edirlər. Və indi konkret hesabı müəyyənləşdirmək qalır. Məsafələrdə dəqiq zərbələr bilər çətinlik çəkir. Artıq yorğunluqda öz təsir göstərməyə başlayır. Ona görə də idmançımız əsasən yaxın məsafələrdə mübarizəni davam etdirməyə çalışmalıdır. Yaxın məsafələrdə isə Türk idmançısı Məhəmməd Yılmazın döyüş üslubu demək olar ki, alınmır. Artıq yaşa əsasən ayaq zərbələrindən istifadə etməyə çalışır. Zərbələrin normal üçün isə məsafə lazımdır və Anar Məmmədov da ilk növbədə bu məsafəni aradan qaldırmalıdır. Bəlkə idmançı yorulmağa başlayıb. Sizinlə də bu amil Anar Məmmədova daha çox mani olur. Son saniyələridir və idmançılar tez-tez klinç vəziyyəti yaradırlar. Bu da onu göstərir ki, həm Anar Məmmədov, həm də Məhəmməd Yılmaz
sağ ol. Seyirci vurumu. Yine de istirahat. Vaxtı değil Mahmoğlu. İkinci round başa çatdı. Təsiri göstərdi bununla belə.
olunur. Toplasaq xatirə şəklində çəkiləcək təbii ki, bu turnirdən, bu idman bayramından xatirə olaraq. 8-ci döyüşün qalibi Anar Məmmədov! Bağlayanla birlikdə Qarabağda qaralar bağlayanla birlikdə 70 illik yaşını silə bilmir Qarabağ. Anamaq gəldi, Bakı görə bilmir Qarabağ. Dünya tutub bu səsi, bu səs hər kitəsidir. Peyğəmbərin öydüyü nəci bir kitəsidir. Bu səs Azərbaycanın, bu səs Türk'ün səsidir. Ümum milli lider Heydər Əliyevin xatirəsinə həsr olunmuş ənənəvi 5-ci kickboxing üzrə peşəkar turnir devam edir, değerli dostlar, idman severler. Teşekkürler.